Novaş Köfe xanım bizə ilk dəfə müraciət etdi yanvar ayında. Müraciət edərkən xəstənin hərəkəti demək olar ki, mümkün deyildi. Əl oynaqlarında, çiyin oynağında və diz oynaqlarında kəskin ağrı və kəskin hərəkət məhdudluğu, gecələr yuxusuzluq, ağrılar səbəbindən və müayinələrə başladıq. Və müayinələr də həmin diaqnozu bir daha təsdiq etdi. Yəni, çox yüksək iltihab göstəriciləri 110 və 120-nin üzərində. İndi müalicədən sonra xəstəmiz bir ay sonra təkrar müayinəyə gəlib. Çox şükür, yəni analizlər artıq normallaşıb və oynaqlarında da hərəkət aktivləşib. Əvvəlki vaxta nisbətən artıq ayağa durmaq hərəkəti də asanlaşıb. Ancaq müalicəmiz hələ davam edir. İnşallah daha da yaxşı olacaq. Gələndə ümidsiz gəlmişdim. Həkimlərə ümidimi itirmişdim. Amma Kamilə doktorun sayəsində mən elə bir uşaqlaşmışam sevincimlə. Hərəkətləri eləyə bilirəm, əlim qalxmırdı, heç də deyə bilmirdim, istədiyimi qalxmaq istəyirdim, qalxa bilmirdim. İndi şükür, dünə iki dəfə mən ağırsız özüm durub, öz ayaqlarımla hərəkət eləmişəm. Bu bir ay heç müddəti tamam olmuyor. Nə qədər məndə yaxşı mənada irəliləşmə, ona görə doktoruma ürəkdən təşəkkürümü bildirirəm. Mən həkimlərdən damıram. Ümidimi üzmüşdüm, hər yerdə müalicə almışam, iki həftədə məndə nə gözəl irəliləyiş hiss eləmişəm, onu özüm bilirəm. Bir də məni tanıyan qohum-əqrabalar, sifdə görənlər də, indi görənlər də hamısı ürəkdən deyir, ay Şəfa, səndə bu iki həftədə nə qədər irəliləyiş var, doktor sizin sayənizdə. İnşallah daha da yaxşı olacaq. Çox razıyam, doktor, çox razıyam. Nə qədər desən də müalicəmi yalnız sizin sayənizdə davam elətdirəcəm. Çox sağ olun. Yeni videolarımızı izləmək istəyirsinizsə, kanalımıza abunə olub, bildiriş bölməsini aktivləşdirin.